Bəstəçi Eldar Mansurovla şair Piruz Dilənçi dostanışı başlarına yığıb 13 illik ilişkilərinin bəhrəsini ortaya qoydular. Şairin 35 yaşının tamamında. Eldar Mansurov dostunun sözçüsü olduğu iki audio kasetini və diskini, Piruz Dilənçi isə Qəribə Taleyim Varmış mənim kitabını gələnlərə təqdim etdi. Qonaqlar arasında kimlər yox idi? Siyasilərdən tutmuş şairlərəcən. Məclis başlanmazdan öncə hərə öz işindəydi. Bundan sonra isə əvvəlcə şairin soyadına sataşdılar. Məclisi açan Nərmən Həsənzadə dedi ki, Piruz 22 yaşında onun işlədiyi Ədəbiyyat və İncəsənət qəzetinə gələndə hiss olundu ki, redaksiyaya şair gəlib. Cənubi Azərbaycandan olduğunu işləndə cibinə 5-10 manat pul qoyduq. Qayıtdı ki, mən dilənçi deyiləm, soyadım belədir. Bunu Nərmən Həsənzadə dedi. Müğənni Səməd Səmədovsa Piruz dilənçinin milyonçu olduğunu söylədi. Mən dilənçi deməzdim, mən milyonçu deyərdim. Çünki milyonçu deyərdim. Çünki deməli əyləncə mərkəzi Azərbaycanda Bakı şəhərində demək olar ən elitli restorandır. Demirəm bağlıya. Ən elitli restorandır. Burada 300, 400, 500 nəfər yığmaq üçün ürək lazımdır. O da Piruz milyonçu da var. Şəhriyarın qoxusunu ondan alırıq, deyən şair Zəlimxan Yaqub isə Piruz Dilənçini ilk bəhrəsini verən ağacı oxşatdı. Və gəlin bu ağacın bağbanlarını, Məmməd Arazı, Söhrab Tahiri, Abbas Abdullanı xatırlayaq, dedi. Şeirlər, mahnılar əvəzləndikcə ortalıq qızışdı. Arada hərə öz yarısını tapıb rəqsə də girişdi. Gecikənlər də oldu. Qorxmaz əlili gəlinəcən Telman Adgözəlov məclisi tək idarə elədi. Arada hərənin başının bir yerə qarışdığını görüb, Allah canınızı sağ eləsin, heç qulaq asmayın da dedi. Ən çox gecikənsə Nisa Qasımov oldu. Elə dəhlizdəcə papasını, əmisini təbrik elədi. Bu bizim sənət dostlarımızın arasında bir-birinə olan zarafatdır. Mən görürəm ki, vətəndaş bəstəkar, vətəndaş sayır, yoldaş filan kəs, müraciəti eləməkdənsə, elə bir-birinə bacım, qardaşım, əmim, dayım müraciət eləmək daha çox yaxınlıq gətirir. Haradasa, həmişə yox. Gördüyünüz kimi bir-birini görəndə papıçka, mamıçka, doçinka, sinoçik, hamımıza bir-birinizə belə müraciət eləyirik. Tam təbii, məclisdə əsas diqqət önündə iki dost idi. Arada imkan tapıb cütlükdə nəsə pıçıldaşırdılar. Tədbirin sonunacan hamı onları qoşa gördü. Qoşalaşdıqca zarafatlarından da qalmadılar. Mən deyəni yazır. Mən deyəni yazır. Onu mənə daha yaxındır. Mən yazdığıma bəstədir. Sən mən deyəni. Yox, həqiqə, Eldar müəllim çox belə şux. Əhval ruhu, yəni çox zarafatçı filan. Mən Eldar müəllim Azərbaycanın çox görkəmli bəstəkarıdır, bunu demək lazım deyil məncə. Amma mən özüm bir şair olaraq, nə olsa da, Eldar müəllimin o sənətindən başqa o öz yeri vardır. Eldar müəllimin o şux əhval ruhiyyəsi, o zarafatçı olmağını hər şeydən çox sevirəm, özü də bilir onu. Beləcə, 22 il əvvəl Cənubdan Şimala adlayarkən İlham Pərisindən savayı kimsəsi olmayan Piruz Dilənçinin 35 illiyini dostları yola verdi. Özü qazandığı dostları.